Azərbaycanın Müdafiə Nazirliyinin maddi-texniki təminat üzrə məvini general-leytenant Nizam Osmanov bu gün işğalçı Ermənistanın Tovuz rayonu istiqamətində törətdiyi təhribatlardan danışıb. General-leytenant Nizam Osmanov demokrataza açıqlamasında bildirib ki, hazırda işğalçı düşmən təşkilişçiləridir. Ermənistanın hərbi birləşmələri dövlət sərhədimizdə növbəti dəfə təhribata cəhd edib. Ancaq Azərbaycanın ordusu Düşmən təhribatının qarşısını layiqincə alıb, Ermənistan ordusuna sarsıcı zərbə vurub. Hazırda cəbhə bölgəsindəki vəziyyət ordumuzun tam nəzarəti altındadır. Düşmən təşkiliş içindədir. Ciddi və qəhrəman hərbiçilərimiz düşmənə ağır və sarsıcı zərbə endiriblər. Videonu bəyənib, kanala abunə olun ki, yeniləşmələrdən ilicsiz xəbər tutasınız. Bizi izlədiyiniz üçün təşəkkür edirik.